güzel günde çok istedadlı dostumuz Beynəlxalq Muğam Festivalının qalibi Ehtiram Hüseynova bir gürültülü alqış səslənsin rica edirəm hər birinizdən. Ehtiram qardaşımızı da salamlayırıq və söz Muğamındır, söz sənindir qardaş. Buyur. Çox sağ olun, təşəkkür edirəm. Hər vaxtınız xeyir olsun. Çox hörmətli, dəyərli dostlar, qohumlar. Mən də hər birinizi salamlayıram və Allahdan bəyimizə xoşbəxtlik arzu edirəm. Allah mübarək eləsin. Allah xoşbəxt eləsin inşallah. Thank you.
gelmişdi deyəm Neçə vaxt rol mən saxlayıram pünhanı Bir zamanlar bətası bəydim məclisdə Bir zamanlar bətası bəydim məclisdə Bənasıydı onun sevgilisi cananı İndiysə yollar doğrunu təbrik eləyək Şurə gəl Şurə gəl bir könül tərif et bir oğlanı Hacı bu şehri yarat Bizim bəyimizə itaf elə Əhd edər əhli qələm Olsa sözün nöqsanı Good job.